Deyirlər, ondan məqsəd başqa bir şeydir. İnsan bu dünyada yaşadığı müddət ərzində, məsələn, fərdi ibadətlər eləyir, yaxşı əməllər eləyir, onu göndərir Allahın qatına. Amma çalışmalıdır, elə də işlər görsün ki, öləndən sonra o işdən ona payda geçsin, çatsın. Bu başqa bir şeydir. Bir var, mən gəlirəm, sənə bir dənə sədəqə çıxardıram, verirəm, 5 manat. İndi kiməsə də fəqirəm, ehtiyac olunan. O onu götürdü, savabı yazıldı ona. Bir də var, başqa iş görürsən. Bir dənə birini görürsən, biri işləmir, işsizdir. Sən görürsən, onun vəziyyəti yaxşı deyil. Onun üçün bir dənə iş qurursan, o işləyir. O işləyir, ailəsinə pul aparır. Sən də öldün, mən də öldüm. Nə qədər ki, ailəsinə o cürünə xidmət edir, o pulu halal yerlərə xərcləyir, Allah o paydan bu ölənə də göndərir. Allah ona da göndərir. Baxmayaraq, özü ölüb, burada heç nə eləmir. Amma elə iş görüb ki, o işin xeyri var ona orada. Məsələn, məcid dikdirib. Məscidi ki, dikib, məcid dikdirib Allah xatır. Burada nə qədər insan gəlib namaz qılacaq, qiyamətə qədər o şəxsə savab gecik. Qiyamətə qədər. Biri yol çəkib, biri ağac əkib. Kim ki, onun kölgəsi altında oturur, oradan ona bir savab gedir. Ona görə tapışırlar, bizə çalışın, elə ibadətlər edin, elə əməllər edin ki, ani olmasın, 5 dəqiqəli üçün olmasın, 3 dəqiqəli üçün olmasın, geniş əməllər görün, əhatəli əməllər edin ki, o öləndən sonra da sənə qayıtsın. Məsələn, deyirlər, kim salih övlad bir dənə yetişdirə, Allah istəyən övladı, əsasən də üstündə. Haram tükəni qoymursan, gözünü harama baxmaqdan qoymursan, televizorə daha haram musiqiləri eşitmir, evdən çıxanda tapışırırsan ki, olmaz, qoymayın evdə bu haram musiqiləri, heç birin eşitmir, haram görmür, nəzarətdə saxlamırsan, oğlun məktəbə gedir, gedirsən, soruşursan, mənim oğlum necə oxuyur? Ana gedir, maraqlanır, ata gedir, maraqlanır, ata-ana dostlarından soruşur, rəfiqələrindən soruşur, bunun nə nöqsanı, nə eybi. Ata-ana bu övladın üstündə əsir. Bu övlad olur salih. Salih övlad ki, bir dənə cəmiyyətə bəxş elə düz, ata ki, öldü salih oğul nə qədər yaxşı əməl eləyir, hamısını göndərlər ataya. Özünə öz yerində, ataya da gəlir. Çünki ata bunu, ana bunu bu cürünə tərbiyə eləmişdi. Bir mənası budur. Allah Teala deyir, həm əməllərinizi ki göndərirsiniz, onları da qeyd edirəm. Həm də asar, əsərlər, yəni bir növ sanki yazdığınız, qoyduğunuz əsərlər ki var bu dünyada, onları da qeyd edirik. Bir mənası budur, bir başqa mənası da var. Bu hədisin deyirlər, gəldi bir qrup insan Mədinədə yaxınlaşdı Peyğəmbərə, dedi, Peyğəmbər, məscid bizim evdən uzaqdır. Da burada qalmıram ki, gəlim tez çatın bura. Uzaqdan dururam, gələm məcidə. Əziyyət çəkirəm axı. Narahat oldular, giləyləndilər, bu ayə nazil oldu. Allah bu ayə nazil elədi. Nəqtubu ma qaddəmu. Ay möminlər, narahat olmayın. Nə əməl edirsiniz, yazırıq. Və asarahum. Və sizin bu yoldakı məcidə gəlmişdiniz, nə qədər addım atmışdınız, hər addımımızı yazırıq, narahat olmayın. Bunlar başa düşdülər ki, çox addımın xeyri çox imiş sən demə. Hələ qoy, çox olsun da addımlarım. Çox addım atsın, çox savab yazırlar. O cür nədir orada? Mələklər qeyd edirlər bizim əməllərimizi. Allah buyurur, buyurur bu mələklərin xüsusiyyətindən danışır, buyurur, İnnə aleykum ləhafizin, kiramən kətibin, yə'ləmunə mə təfəalun. Bu mələklər ki, sizin əməllərinizi qeyd edir, yazır, qoruyurlar. Onlar hörmətlidirlər, onlar ehtiram edirlər sizə, kərimdirlər onlar. Kərimdirlər. Bu mələklərdən danışanda deyir, onlar kərimdirlər. Bilirsiniz, niyə kərimdirlər? Bir neçə söz deyiblər. Onlardan bax, biri budur ki, deyirlər, çünki bəndə bir dənə yaxşı əməl eləyən kimi mələk yazır, bunu ilə doymur. Tez bu əməli götürür, gedir obusu mələkləri çağırır, bu bəndə bir dənə yaxşı əməl edib, eşidir Süzan Vuz, bütün mələklərə danışır. Sənin bir dənə yaxşı əməli mələklərə danışır. Amma pis eləyəndə baxır əmələ, yazır. Düzdür, sağ mələk deyir, yaz mələ, tələsmə.
biraz gözde dendi. 5-6 saat gözde göre neyince, cavandı bilmeyip, günah dediyip, belki tövbe elədindi. Düzü süb vaxt eləmişdi günahı. İndi zöhürdə bəlkə gəldi, alnını qoydu, səcdə edildi. Allah bağışla bilməmişəm. Evdən çıxanda incitdim, çıxdım evdəkiləri. Tələsmə. Daha mələk də dayanır gözləyir sol mələk. Görür bundan bir şey çıxmır. Bir şey çıxmır. Daha o birisine deyir, üzr istəyirəm. Sənə gələ yazım. Allah əmr edib də mənə. Ondan sonra götürür, yazır. Qeyd eləyir ki, bu nə elədi. Amma onlar ki, bunu qeyd eləyib, gedib o birisi mələklərə danışmırlar. Özlerinde saklıyla sinelerinde. Ona göre kiramen katibin kerimdiler bunlar. Gelip bende de bunlar oxşasın. İnsan gelip böyle meleğleri oxşasın. İnsan da gelip eyb gizletmeyi bacarsın. İnsan gelip yaxşı əməllər görende faş eləsin. Gidin orada burada danışın. Yaxşı əməlləri, kardeşlerimizin yaxşı əməllərini danışın. Saxlamayın. Hara çatdız danışın. Qoy sevgi artsın ona karşı. Bu çevrilməsin bu düstur. Əksin olmasın bu düstur. Təəssüf ki, əksin olur bəzi vaxtlar. Yaxşını gizlədir, pisi danışır. Özünə də gələndə başqa cür. Özünün yaxşıların başlayır danışmağa. Ya belə olmasın. Deyir ki, rağmen kətibin. Onlar hörmətlidirlər. Onlar ehtiram edirlər. Allah burada bir başqa sözlə demək istəyir. O da budur ki, yanınızda yəni hörmətlilər var. Günah eləməyin, ayıbdır. Adamın yanında bir hörmətli şəxs olsa neyinir? Da dilinə də fikir verir, hərəkətinə də fikir verir, artıq əssiz zarafat eləmir. Da böyük adamın yanında eləşir de. Deyir, onlar hörmətlidirlər, onların yanında da hər nə gəldi eləmiyor. Onların yanında hər nə gəldi eləmiyor. Və bizim kitabımız yazılır mələklər tərəfindən. Və biləsiniz, üç növ kitab var, qiyamətdə gəyib bunları görəcək. Üç növ kitab var. Bir kitab var, ümumi kitabdır. Allah Qur'an-ı Kerim'de adını da çekip buyurur. Vuziyel kitab fəterəli mücrimine müşfiqine mimmə fihi. Arxası da var. Bir dənə kitab var, Adəmdən ta qiyamət edən kim ki gəlib yaşayıb, bütün insanların əməli hamısı o kitabda yazılır. Bir növ kitab budur. Da orada sənin təkcə kitabın deyil. O kitabda bütün insanların əməlləri yazılıb. İstər pis, istər yaxşı. Orada da göstərəcəklər. Bu bir növ kitabdır. İkinci kitab var, deyirlər o kitabın adına ictimai kitab. Orada ictimai məsələlər yazılıb. İctimai məsələlərdə insan hardaydı, mövqeyi nə idi, təkcə özünü düşünürdü. Fərdi həyatını düşünürdü, yanındakın fikirləşirdi, iş yoldaşın fikirləşirdi, iş yoldaşı namaz qılmır, heç onun haqqında düşünürdü, düşünmürdü. Evdə oğlu namaz qılmır, düşünür, düşünmür. Ana qızı namaz qılmır, düşünür, yoxsa yox. Ana bacısı namaz qılmır, bu haqda fikirləşir, yoxsa yox. Qonşumun vəziyyəti belədir, təbliğ edirəm, yoxsa yox. Hələ gəlirəm, Allahu Əkbər, cümə günü namaz qıldım, burdan da getdim rahat şəkildə, əlhamdülillah, vəziyyət yaxşıdır. Belədir. Belədirsə yazıblar o kitabı orada. Deyəcəklər, niyə filan yerdə təbliğ eləmədin? Bəs boş şeylərə vaxt tapırdın da. Biraz o boş şeyləri qoyaydın kənara, biraz təbliğ eləyəydin də. Oyunlara, min cür oyunlara vaxt tapır. Əlindən telefon düşmür. Bütün günü oynayır nəsə. Bütün günü nəsə oynayır. Dərs də yaddan çıxıb, hər şey də yaddan çıxıb, ibadətlər qalıb, qəzalar yığılıb, bu əlində telefon elə bil bunun üçün yaranmışdı ki, gəli oynasın. Dünyaya gəlib, günün 3-4 saatin bu oynayır. Uşaqla nə fərqi var bunun? Uşaq da oynayır da. 5 yaşında uşaq, o da oturur, nəsə düzəldir orada. Torpaqdan nəsə düzəldir, sonra vırır, dağıdır, biraz belə, biraz elə axşam gəlir, yatır. Bu da bu cür nə? Əlində telefon, ya bütün günü yazır nəsə, bağışlayız məni. Oradan cavab gəlir, baxır, gülür, bir dənə də bu yazır. O göndərir, bu yazır, bir dəsə açılır ki, vaxt gəldi, getdi, axşam vaxtıdır, başını qoyub yatmalıdır. Nə oldu bu həyatın mənası? Mən bunu üçün yaranmışdım məgər. Fikir, zikir qalıb elə şeylərdə, başqa bir şeydə yoxdur. Fikir, zikir qalıb... Boş-boş şeylərə baxmaqda, boş-boş şeylərə baxmaqda. Nəyəsə baxır,
nə mənası var, o baxmağın buna nə mənası var, ləğv nələrəsə baxır da, yəni insanın həyatında, dünyasında xeyri yoxdur, filan kəs filan kəsdən boşandı, filan kəs filan kəsdən küsdü, filan kəs filan kəsə söz dedi, hə neyiniyək, güya neyinicik ki, gedib barışdırıcıq onları. Əməl eləyim də, mən gəlmişəm bu dünyaya, boş gəlməmişəm, boş yaranmamışam axı. Nə qədər insan ömrünü ora xərcləyər, bura xərcləyər.